Sumqayıtda tanışların mübahisəsi qanla nəticələnib, hadisə şəhərin 15-ci məhəlləsində qeydə alınıb. Belə ki, 29 yaşlı Seymur Məmmədov, 30 yaşlı Cavid Abdullayeva bıçaqla xəsarət yetirib, yaralı dərhal Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Mənim uşağımı yalandan şəriyib, o buradan keçəndə söhüşdə söhürmüş, ana-bacı söhüşləri söhürmüş, laqay söhüşdə. O da deyib ki, bura məhlədir, hamının anası, bacısı keçib, deyib, qaqaş, sən mənə deyirsən, bura gəl görüm. Başlayıb onda buna təpik, nə bilim, şillə zad atma. Bu da özünü müdafiə eləmək üçün onu elə-belə vurubdur. O da yalandan götürüb, gedib başına da, qulağını kəsib, daş vurub, nə vurub, yəni psixi xəstədir da. Gedib də xəstəxanada polisə də, mənim oğlum da şikayət eləyə bilər də. Gedib polisə şikayət eləyib ki, məni Seymur öldürülmüş, belə eləyirmiş. Qonşular müsahibə verməsələr də şifahi olaraq Cavid Abdullayevin psixi problemlərinin olduğunu bildirdilər. Hadisəni törətməkdə şübhəli bilinən Seymur Məmmədov saxlanılıb. Faktla bağlı Sumqayıt Şəhər Polis İdarəsində araşdırma aparılır.